Son aylar WhatsApp ani mesajlaşma sistemində onlayn piramida dələduzluq sxeması əsasında çoxsaylı vətəndaşların aldadılaraq pul vəsaitlərinin ələ keçirildiyi barədə Daxili İşlər Nazirliyinə müraciətlər daxil olub. Qeyd edilən müraciətlər əsasında Dinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat texniki tədbirləri nəticəsində müəyyən olunub ki, bir neçə ay əvvəl Vahid adlı şəxs tərəfindən WhatsApp mesajlaşma proqramında Yatırım adlı qrup yaradılıb. Həmin şəxs sosial şəbəkələrdə qrupun reklamını təşkil edərək müxtəlif yalan şirnikləndirici vədlərlə insanların etibarını qazana bilib. Qardaşım, heç bir problem yoxdur. İstəyirsən, Allah bugün elədiyim ödənişləri də göstərim, mənə yatırımlar da göstərim. Yəni 6000 manat mənə yatırım edənlər var. Yəni çeklər də yazışmalar hamısı durur. Ona müraciət edən vətəndaşlara yatırım etmək adı ilə qoyduqları sərmayənin 2 qat mislini ödəyəcəyi barədə həqiqətə uyğun olmayan vədlər verən qrupun admini qurduğu dələduzlu piramidası əsasında 100-dən artıq vətəndaş aldadıb. Baş idarə əməkdaşları tərəfindən keçirilən zəruri əməliyyat tədbirləri nəticəsində həmin şəxsin Vahid Rızayev olduğu müəyyən edilib və o qısa zamanda saxlanılıb. Onun bir neçə ay ərzində zərər çəkənlərə 200 min manatdan artıq maddi ziyan vurduğu məlum olub. 2022-ci mart ayında WhatsApp qrupu yaradaraq orada insanlarla tanış olduq və orada onlara investisiya edib, onlayn yatırım qoyub, oradan qazanc əldə edəcəklərini bildirdim və aldatdım. Və onların hər birindən ayrı-ayrıcaqlı məbləğ 500 manatdan və 20 manata qədər məbləğlər aldım. Faktlarla bağlı cinayət məcəlləsinin dələduzluq maddəsinin bir neçə bəndi ilə cinayət işi başlanılıb. Vahid Rızayev təqsirləndirilən şəxs qismində cəlb edilməklə, barəsində məhkəmənin qərarı ilə həbs qət imkan tədbiri seçilib. Bu və buna bənzər hallarla bağlı biz kifayət qədər son vaxtlar video materiallar təqdim edirik və hüquq mühafizə orqanları qədər də tərəfindən də kifayət qədər buna bənzər halların və faktların üstü açılır. Hörmətli və dəyərli izləyicilərimiz, bəlkə aranızda aldadılan, aldadılmaq niyyəti olan şəxslər var. Son dərəcə diqqətli və ehtiyatlı olmaqda əlbəttə ki, hər birimiz üçün fayda var. Çünki ilin günün bu vaxtında nə WhatsApp-dan, nə Facebook-dan, nə də Instagram-dan, nə də ona bənzər digər sosial platforma növlərindən heç kimə xeyir gələ bilməz durduq yerə. Ona görə yüz ölçüb bir biçmək lazımdır ki, necə deyərlər, şərti şumda kəsək, xırmanda yabalaşmayaq.